Salam əziz tamaşaçılar. Bugün Dövlət TV-nin kameraları Lerik şəhərindədir. Bugünkü qonaqlarımız 1-ci Qarabağ müharibə veteranlarıdır. Bugünlər onlarla görüşməkdə məqsədim odur ki, bu zəfər bayramında onların da çox böyük zəhmətləri var. Bir gün onları sizlərə təqdim edirik. 772 hərbi hissənin xüsusi təyinatlı hərbi hissənin əskərləri, zabitlərindən olan Vüqar qardaşımızdır, Zeynal qardaşımızdır. Siz özünüzü Üzeyir, bir de İlyas kardeşimizdir. İndi onlar özleri danışdığımız anda, onlar özleri özlerinin hansı hərbi hissədə xidmət etdikləri barədə sizlərə bildirəcəklər. Əziz qardaşlarım, sizin hər birinizi təbrik edirəm. Bu zəfərdə sizin böyük xidmətləriniz var. Zeynal qardaş, sizi birinci eşitmək istəyirəm. Çünki əziz tamaşaçılar bu yaxınlarda Zəfər bayramı qeyd olunandan sonra İndi WhatsApp bilirsiniz ki, çox gözəl işləyir Azərbaycanımızda. Belə bir qrup açıldı, 772 1-ci batalyon. Deməli, bu WhatsApp heç zaman susmur. Bütün, mənim üçün doğrudan da çox gurur vericidir ki, 772-nin xüsusi təyinatlı hərbi hissənin 1-ci batalyonu indiyə nə qədər ailəvi, sıx qardaşdakı bir-birindən dostluq edir. Saat 1-2 yoxdur, bunlar daima yazışırlar. Minnətdaram bu gözəl dostluğa, məhəbbətə görə bizi birləşdirən Azərbaycanımızdır. İndi gəlin onlardan birini dinləyək. Bəyəqlar birini Şirvan doktoru çəkmişik və Zeynal qardaşımla Vüqar qardaşımızla işte. Sonra bu bizim əziz qardaşdır, veteran qardaşlarımızdır. 772 nömrəli hərbi hissə əvvəllər intel briqada olubdur. Bəli. Qəhrəman müəllim, Vüqar Qəhrəman onu yaradıbdır. Orada bizim komandirlər vardı, Məlikov Rövşən. İlqar Qəhrəmanov, Fazil, Ağabay, Fərid komandir. Hər birinə buradan salamlarımızı çatdıram. Adil Xeyrullayev, Kərimov. Onların əjdər komandir, onların çoxsu mənim yadımda. Getirin, onlar intel brigada da qulluq eləyiblər. O vaxtı Kəlbəcərdə görüşlərdə iştirak ediblər. Cəbi. Yəni bu çastı, bu brigadanı onlar yaradır. Onlar yaradığından sonra da gəlirlər Nasosniya 888 nömrəli hərbi hissənin tərkibində ərazisində 772 nömrəli hərbi hissə xüsusi təyinatlı hərbi hissəni yaradıblar. Ondan sonra İlqar Qəhrəmanov getdi Ali Hərbi Məktəbdə dərs verməyə getmişdir. Hikmət Mirzəyev ona əvəz etmişdir. Hikmət Mirzəyevin komandanlığı altında biz döyüşmüşük. 1993-cü ilin yanvarın 13-dən mən orçasda getmişəm. Aprel ayının 3-də biz Ağdərə bölgəsinə, əvvəl Gorana getdik, sonra oradan Ağdərə bölgəsinə döyüşə getdik. Getdik və orada bizim çoxlu uğurlarımız oldu. Çox yerləri aldıq. Siz neçə il vuruşdunuz hərbisi olduğunuz müddətdə, hərbi xidmətdə? Hərbi xidmətdə olduğum, yaralandığım hamı bir yerdə deməli təxminən 1 il 7. 1 il 7. O zaman ki, bizim əskərlərimiz 4 ilə yaxın, 4 il yarıma yaxın. 6 il. Siz neçə il xidmət etmişsiniz? 4 ildən 2 ay da çox. Çox, daha doğrusu. O zaman, 73-74-cü ilin o zamanki əskərləri o zaman o qədər xidmət etdilər. Ondan sonra deməli biz 22 dənə döyüşə qədər olubdur bizim uşaqlar. Orada hamısı xidmət edirlər, döyüşüblər. Mənim yadımdadır. Mən dekabr ayının 26-sı səhər saat 9-da Madagiz gölünün yüksəkliyində orada qalış gəndi. Ətrafında orada yaralanmışam, səhər saat 9-da. Ayın 27-sində də rəhmətli Namiq. Allah rəhmət eləsin ömrümüzə. İndi gedib onun qəbrini ziyarət eləyərik. Namiq qardaşımız şəhid olurdu. Namiq Lerikin hansı kəndindən idi? Osmanlı Küçə kəndindən. Neçəncil? Mən bildiyim qədər 1993-cü ildə dekabrın 26-sı səhər saat 9-da mən yaralanmışam. 1993-cü ildə dekabr ayının 27-sində Namiq qardaşımız şəhid olur. Namiqin rəhmətə getməyindən o zaman əziz tamaşaçılar belə yadımdadır ki, mən də təzə ailə qurmuşdum. Yoldaşım onun nəşini Lerikə, Məlikov Rövşən. Məlikov Rövşən onun damazasını Lerikə gətirmişdi, bəli. Elə oradan düşmənin içindən də o döyüş arasından da, yəni o bölgədən onu götürüb
getirmişdi. Çox acı xatirələrdir 93-cü illərdən. Yəni qarlı qışı idi. Deyərdim ki, o zaman çox adamı yığırdılar. Harda kimi tuturdular, verikdə aparırdılar. İndi elcə yadımdadır ki, bizim ata evimiz Azərbaycan indiki Günəşli kəndindədir. Xəbər verirlər ki, hərbi maşın girirkən də kətdə nə qədər cavan var qaçır. Meşəyə belə bir şeybət olmuşdu. Sonradan bilindi ki, bəs nə dərdi. Zeynal, görürəm ki, qardaş danışdıqca sizə acı xatirələrdir. Həyəcanınız bilinir. Yəni, amma nə qədər də həyəcanınız da olsa, amma qürur vericidir. Bizim uğurlarımız orada çox. Bizim şəxsdən, bizim batalyonun, bizim briqadanın mehribançılığı, əsasən komandirlərin dəqiq doğru, düzgün işləməyi imkan vermirdi ki, biz itki çox verək. Bəli. Bizim komandirlər savadlı komandirlər idi, ali təhsilli hərbiçilər idi, savadlı komandirlər idi. Məsələn, Asif Əliyev var idi, Asif Əliyev çox gözəl kəşfiyyatçı idi. Asif Əliyev, sizə buradan salamlarımı çatdırıram, ailənizə də. Mən deyirəm ki, ona Azərbaycanın milli qəhrəmanı adına o layiq idi. Çox yaxşı ailə, çox yaxşı ailənin oğludur. Çox güclü, savadlı kadr idi. Bəlkə də o kadr deyildi, amma zabit idi. O mənim komandir bildiyim qədər kadr və hərbiçi olmasa, amma həqiqətən o çox kadrlıqdan da irəli bir hərbiçi idi, zabit idi. Sonra Rafiq Rızayev vardı. O yeganə Azərbaycanlı idi Azərbaycanda. O Riyazanda Vazduşni Desant məktəbi qızıl meydanla qutarmışdı. Rızayev Rafiq. Bəli, 71-ci il təvəllid idi. Cavan kadr. Bizim uşaqların hamısı, bax indicə günü bir günündə hamısı qardaşdır, bir-birinin evinə gedirlər, gəlirlər, danışırlar. Bir-birinin hüzurlərində, xeyr işlərində biz əlaqə saxlayırıq. 360 dənə uşaq. 360. Bəli, mən o günləri Şəmkirdə idim, sahib qardaşımız vardı. Sahibin maması çağırdı, görüşdüm mamasıyla, mamasına sual verdim. Dedim, mən sizin neçənci oğluzam? Dedi, 8-ci. Dedim, 8-ci deyil, sizin 360 dənə oğluz var. Onlardan biri var. Bəs sizə belə bir sualım var. Nədən bax bu sıxlıq, bu məhəbbət, bu 772-nin birinci batalyonda yoxdur, ümumi 772-nin birinci rotasında mən qulluq eləmişəm, üçüncü tağımın komandiri olmuşam. Bu məhəbbət, bu, vaxt, mənə elə gəlir ki, bu komandanlığın, savadlı, bilikli olmağını sizi bir araya toplaya bilərəm. Mən özüm serjant olmuşam da, indiki dilindən desək çavuş. Üçüncü manqanın çavuşu olmuşam, amma üçüncü zvodeyi, belə deyil, mən özüm idarə eləmişəm. Əjdər mənim komandirim olubdu, Qafarov Əjdər. Mən də onun maveni olmuşum. Bunu bizim qardaşlar da bilirlər, dostlar da bilir, yoldaşlar da bilir. Onların hamısını salamlayıram. Baxın ekrana, hər dəmə sizi görsünlər, sizi çoxdan görməyənlər görür. Da Mamedov Vüqardır da. Vüqar, sizin nə xatirələriniz qalıb qardaşım? Sizi necə gəlir? Əslində bir nədə maraqlıdır. Əz 772 qardaşlarım, sizə buradan salamlarımı bir daha çatdırıram. Dodo qəzeti, Dodo TV, Talış Dənində İctimai qəzeti. Yəni, bu 772 maraqlı bir şeydir. Əskərlər tamlığı ilə, familiya ilə yaxud olub. Familiya ilə hamı bilir, filənkəs o. Azərbaycanın ilk xüsusi təyinatlı briqadası olub da, bələdiyyə. Batalyonu olub. Onun ondan sonra 052-ni yaratdılar, indiki 052. Bəli. O 700, əvvəl olub intel briqada, sonra 772, indiki 052. Bəli. Bizim uşaqlardan orada indi bir dəqiqə xidmət eləyənlər çoxdur. Tanıram qardaşları. Hamısından salamlaşırıq, hamısından görüşürük. Lərik rayonundan bizdən 6 dənə uşaq vardı. 6, 4 dənə. Deməli, Mamedov Hafiz, Mamedov Vüqar, Cəngəmiranlı Hafiz, mən, Zülfiqar, Rəhmətli Namik, 6 dənə, bir də Vahid. Vahid vardı, Xosrovov. Amma onu o ən qısa zamanda onu köçürdülər, getdi, Qusara getdi. Bəs Hafiz Cəngəmiranlı haradadır hal-hazırda? O Bakıda yaşayır. Onda ona çatdırarsınız ki, Bakıda mənə redaksiya ilə əlaqə saxlasın. O Bakıda yaşayır, telefon nömrəsi var məndə. Mənə bir-biriniz kim əlaqə saxlamaq istəyirsə, zəhmət olmasa, əziz mənim 772 qardaşlarım, əlaqə saxlayın və bir arzumuz da var. Və ya Əsaranın Pensər kəndində, Şirvan doktorun çəkilişində olduq. Çox qocalıb amma, çox üzüldüm. Onların hər birini, mənim belə bir fikrim var ki, 772 xüsusi təyinat adı bir kitab yazaq. Üstə gəldi hər biri ilə intervyu götürək.
Bu bizim benim isteğim. Sizin bilmediğiniz tərəflər də var. Siz subay oğlan, əsker idiniz. Ama bunun hərbiçi aileleri vardı. Bizim əzablarımız vardı. Bizim keşməkeşli keçid dövrümüz vardı. İndi siz ailəlisiniz. Öz komandirlərinizi başa düşərsiniz. Onlar hərəsi evlərində 2-3 uşaq qoymuşdu, ailə qoymuşdu, ana ata qoyub gəlmişdi. O zaman siz bir canınızı götürüb getmişdiniz. Ama bunun nə cür fəsadlar törədildiyi, Bakıda kimlər... Baxmayın, müharibə dövrü idi. Yəni, çox çətin idi bizim üçün. Yəni, mən ailə xanımları burada nəzərdə tuturam. Yəni, bildiyim qədər bir xanım, hətta üç uşaq anasıydı, özünün astı da o hərbisində. Mən dəqiq bilmirəm kimin yoldaşı. Belə bir eşitmişdim. Sonra bir nəfər də var. Onda mən komandir heyəti ilə görüşəndə bunu istəyərdim adını desin. Yoldaşım bilər bunu. Bir rus qardaş da var idi. O zaman müharibə vaxtı çox yaxşı kömək etmişdi. O yadıma gəlir mənim. Bir də siz nəsə deyəcəksiniz? Bir xatirələrinizi siz də bölüşün vüqar. Ben Zeynal'la bir günde gitmiş herhalde Tebrik'te, 1993 yılın yanvar ayında. Buradan bir yerde gitti, orada da su tayinatlı kubbalara mənim düşmanımın sebebi de Zeynal. Bizi orada seçirdiler, Biləzəri qasabasında. Qabaq eləydi bəli. Biləzəri qasabasını seçirdiler, su tayinatlılardan iki dən zabit seçirdiler. Üzmüşler bütün heyyəti, gəldiler Zeynalı çıxartdılar boybuxununa görə. Keçdilər bizdən, mən idim Zülfü Zeynal idi, mən idim Zülfü Qar idi. Bayaz adında oğlandı, Allah onu rəhmət eləsin, şəhid oldu. Zeynalı seçdilər, bizdən keçdilər. Bizdən keçdilər, mən arxada çağırdım komandir. Komandir, onu hara aparsız, dayandı. Dayandı, mayor idi. Kərimov idi deyəsən. Ha, çörüm. Kərimov. Dayandı, dedi neyinsin onu, dedim ben de aparım. Onun apardığı yere ben de gelmek istedim. Dedi sen bilirsen o hara gidir, dedim hara gidir geçsin ben de gitmek istedim. Dedi çık. Ben çıktım, dedi Zülfüqar dedi ben de çıkıram. Dedi sen de çık. Fayaz dedi ben de çıkıram, böyle dört nefer çıktım. Bizim boyumuz düşmüyor diyor ha, Zeynal'ın boyu düşüyor. Burası seçme uşağları yazıyorlar. Orada her... Cəld uşağları, aktiv uşağları. Seçme uşağları ama çoxu da kaçtı. Her adam dözə bilmir. Her adam dözə bilmir. Sizden sonra 052, sizden sonra 052 yaralandı. Mən Şubanı'da olmuşam. Siz bilmem, belki de ki orada olmuşdur. 052'ni bizim uşaqlar biz orada olmamış. 052'de Şubanı'da her bir seçəndə mən müdafiə nazirində olduğum müddətdə yoxlamaya getmiştim ora. Yani istesinden. O zaman gördüm əskerler kaça kaça gidi. Bakmayın, indi qadı xanımam, mən her şeyden xəbərim yok. Yani onda bildim ki, xüsusi təyinatlı əskerler yeriyə bilməz. Onlar adi yerişi kaça kaça edirlər. Ərbistanın içinde. Yani adice bir yer, mənim için de bir, çok bir açıklamaydı orada. Biz heç vaxt ulduzmamışıq. Açıq edirəm. Gəncənin Şturmalı Desantlı Diviziyası, batalyonu yoxa, diviziyası. Aldığı bilmədiyi yüksəklikləri biz almışıq. Babək 44'ün ala bilmədiyi yüksəklikləri biz almışıq. Mingəçevir batalyonun ala bilmədiyi yüksəkliyi biz almışıq. Sabancı batalyonu. İndi onlar eşitlərlər, bunlar bizdən incimasınlar. Mən demirəm, onlar döyüşmürdü. Yox. Yox. Bizdə necə idi? Siz də bilirsiniz necə? İrəli və sola. Siz fikirləşmirdi seçinə. Biz seçinə vətən uğrunda. Öldü, qaldı, nə oldu? Biz əksəriyyəti kəşfiyyat əməliyyatları. Bizim əməliyyatların əksəriyyəti. Canlı döyüşlərimiz çox az olur. Bizim aldığımız yüksəkliklər olur, harası olubsa, əksəriyyəti kəşfiyyat əməliyyatını almış. Bir de səhər açılıb ki, görüblər bizi yoldayıb. Bizim döyüş, canlı döyüş, biz de tamam belə, ayrı cür olur. Bizim taktiği ayrı cür olur. Başkanı ne çaldı? Siz o zaman ne ki his geçirdirdiniz? Bak orada komandirimiz gitmişti de cıdır düzün gösterdiler. Evet, gördüm gördüm. İnanın ki gizletmeyeceğim hislerimi. Oğlum çok sevinirdi ki ata Şuşadadır. Ama benim o üç günü, inanın ki ben ağlayırdım. Ben anlaya başa salabilmirdim ki. Bu yine de yağı düşmenin üzüzedir. Her bir, her an, her şey gözlenir. O üç günü, onun Bakı'ya dönüp, Bakı'dayım, maşınları yüzü, ben onda nefes almışım. Bilirsiniz mi, bir aile olarak biz bu keşmekeşten geçmişik. Ben o hərbi hissedim, belki de sizin dövrünüzde olacak. 94'te biz o zaman Hikmet Mirzey miydi onlar? Bəli, Hikmet Mirzey 93. ilde geldi. Biz orada, siz oradaydınız mı? Biz orada geldi, yeni ili keçirden de 31 dekabr. O askerler orada olmalıydı. 93. ilde geldi. Bəli, bəli.
Dekabr ayının 94'ün dekabrı. Bəli, bəli, mənim yadıma gəldi. Hərbi samsı yığılmışdı. Orada bir de vardı Koroğlu kardeş deyirdiler. Bəli, indi zabit diyorlar. Bəli, onda biz hamımız hərbiçi aileleri, onda Hikmet Mirzev yığdı hamısı hərbiçi ailelerini bir gözəl yeni ilin qarşılamağı o yadımdadır. Daha hansı əsgər idi orada, mənim yadımdadır. Bəli, mənim bir sözdüm, ay mənim dağlar vüqarlı kardeşler. Ben de siz deyin görüm, siz hansı hərbisizsə də. Onları tanıdığımı, evde o kadar danışırlar ki. Bəli, yani özleri. Ama indi siz görüm, siz hansı hərbisizlərdə açan olmuşsunuz? Mən də 91-ci ildə, 90-cı ildə evləndim. 91-də yan evladım da dünyaya gəldi. Hayat belə gətirdi ki, 91-in payız aylarında, sentyabrında çıxdım getdim əskərə. Əskərlik eləmişdim. Yani belə könüllü döyüşçü kimi mən də getdim. Qoşuldum bizim... Bir evladınız var. Bizim, hə, var idi. Qoşuldum bizim milli orduya. 703-də mən Bakı batalyonunda mən xidmət eləmişəm. Ağdaranın üstündə Vavoz, Kəlbəcər yolunun üstündə bağ, Aman o yolu biz qorumuşuq. Tərtərə gələn yerdə. Orada ardəsət bir il orada döyüşmüşüz. Mühafizə eləmişik də, yəni qoymamışıq, düşmən gəlsin, qabağa irənləsin, tərtəri də olsun. Orada yaralanmışım, 92-də tərtərdə mən yaralandım, tərtər hospitalında. Mən hospitaldan çıxanda bizim bu batalyon dağılmışdı, o qədər şey oldu ki, rasparmirivat oldu. Bizi verdilər 881-ə, Gəncəyə götürdülər. Nə qalmışdı, orada isə bir 20-30 nəfər qalmışdı. Ha, orada da Harami düzündə mən xidmət eləmişəm, yaşlı deyildi. 93-cü ilin mart ayında da orada yaralanmışam. Biz Novruz günü, Novruz bayramında martın 20-si yaralandı. Oradan da gətiriblər, hospitalə, hapanla. Allah belə qismət elədi, şükür Allah indi. Uşaqlarım da 6 uşaq atasıyam. Gələndən sonra, yəni, şükür Allah, 4 qızı köçürtmüşəm, 2 oğul indi, oğlum gələn ay əskər gedəcək Allahın köməkliyi ilə. Deməli belə. Ha, belə də həyatdır. Siz Lerikin özündən söz, yoxsa Barzavı kəndindən? O, siz Barzavı kəndindənsiniz. Ha, 703-də döyüşənlərə də salam deyirəm, salamlarımı yetirirəm. 181-də olan döyüş yoldaşlarıma da salamlar deyirəm. Kim sağlıdır, Allah can sağlığı versin. Kim şəhid olub, Allah rəhmət eləsin. Allah rəhmət eləsin şəhidlərimizə. Allah rəhmət. Ha, belə. Bu da mənim qısa döyüş yolu. Yox, qısa deyil. Əslində hər birinizdən bir kitab yazmaq olar. Sadəcə olaraq indiki bilirsiniz ki, elektronda ikinci hakimiyyətdir informasiya və elə çatdıraq ki, hamısı bizə dinlənsin. Hamısını bir-bir kəndləri gəzəcək inşallah. İnşallah, inşallah. Ay, bu qardaşlı təqdimin adınız necə olur? Üzeyir. Üzeyir qardaşımız belə deyərdim. Lerik Talış mahalının Cangimiyon, yəni paytaxtı sayılan qabaqlar belə bir yerdir. Cəng meydanı deməkdir. Ay mənim cəng meydanı. Bizim kəndimizin əsli də həmin kənddir. Yəni biz 50 kimi sayılırıq bir kəndçiyə. Siz bir öz şücaətinizdən danışın, Üzeyir. Mən demək 91-ci ildə Rusiyaya hərbi xidmətə getdim. Yəni, həmin vaxtda ermənilər təcrübə başlamışdı, bizim torpaqlar bu təcrübəz başlamışdı. Mən Rus hərbi xidmətinə imtina elədim. Dekabr ayında, yüzü yaxşı təlim də Rusiyada keçmişdi. Dekabr ayında gəldim Azərbaycana. Dekabr 2-ci. Orada neçə ay idi? Orada harca may ayında getmişdim də. Buradan əskərli? Bəli. Azərbaycan, hə, başa düşdüm. Getdəsə orada imtina elədi, gəldim Azərbaycana. Dekabr 22-si gəldi. Elə sıraca getdim komissarlığa. Yanvarın 1-dən Azərbaycanda xidmətə başladım. Bakıya bizi Biləcəriyə apardılar qısa müddət sonra 3 dəfə poligonuna. Orada da bizi apardı Füzuli rayonu Qazar kəndi. Qazar kəndi də demək Qırmızı Bazardan üzbəz kəndi idi ki, ondan sonra Qarabağ başlayır. Oradan da maşın yolu gedir Qırmızı Bazar Şuşa. Yəni uzun müddət orada hərbi xidmətdə olmuşam, yəni ermənilərlə döyüşdə, çox döyüşlərdə iştirak eləmişəm. Deməli, iyunun 28-də Qırmızı Bazar əməliyyatı oldu, yəni uğursuz əməliyyat oldu. Həmin əməliyyatda mən iştirak eləmişəm. Ondan sonra deməli Qazar kəndi aprelin 2-sində alınanda 93-cü ildə mən ağıl elə ki tankın mərmisinə ağıl beyin travması aldım. Yəni travmasiyaya düşmüşük. Bunda qulağımdan qan axırdı. Yəni bu bizim elə hərbi hissə komandiri Elnur müəllim, sonra Tehran Məsimov, yəni bir yerdə olmuşdu. Tehran müəllimlə bir yerdə olmuşdu. Yaxşı döyüşçü olmuşdu. Uşaqlar hamısı yaxşı döyüşçü uşaqlar olur.
Yani vaziyet iki kişi olduğuna göre mənə apardılar. Füzyuda Qarahanbəli Qospitalına apardılar. Burada bir an müalicə olundum. Yani bu qan kəsildi. Biraz səhvimdə dəyişdi vardı beynimdə. Məni evə bıraktılar o həmin vaxtı. Deyilər ki, sən xidmət edə bilməzsən. Lakin yoldaşlarım gəldilər hamısı mənim yanıma ki, talış gedir, talış. O da talış bilən mən idim, olsun deyim. Mənə hər şey gedərdi. Tərzdən deməli, mən də daha həkimə deyək ki, mən uşaqları buraxa bilmərəm, mən yoldaşları buraxmıram, mən təzə hərbi yenə döyüşə gedirəm. Ondan sonra qayıtdım Qarahanbəli Füzulunu deməli, Qaramanbədi kəndinə. Orada üzüm bir də xidmət oldu. Mən gedən ata güclərini alanda, yəni bizim öz bölgəm 720 hərbi hissə alır, həmin bölgədə, Tehran müəllimində bir yerdə olmuşdu. Avqust 31-i, 93-cü avqust 31-də deməli ermənilər deməli haram düzdən gəldi, deməli Kürmanbudu kəndi mühasirəyə almışlar. Həmin mühasirədə deməli biz də bilmədən elə bir ki, belə ki zenitçilərin maşınına gəlirdik elə bir ki, erməni tankı keçmişdi bizdən qabağa. Deməli həmin müddətdə deməli uşaqlar da arxadan gəlirdi elə bir ki Füzuli tərəfdən. Təəssüf, deməli tank bizim maşına toqquşdu, zenitçilərlə toqquşdu və orada da ermənilər deməli PKK-la başladı bizim uşaqları vurmağa. Onda ağır yaralandı, qolumdan, bir də ayağımdan ağır yaralandı. Mən oradan gətirdilər Beyləqan qospitalına, oradan da vertolyotla Bakıya gətirdilər, Papani qospitalına. Orada 8 ağır müalicə olundum, yəni ciyərlərində də problem vardı biraz. Həm də ki, bu güllə yarasıdır, beyin travması, indi də beyni, yəni əziyyətini çəkirəm. Bugün də onun əziyyətini çəkirəm. Yəni, bugün də bir üçün sevincici gün odur ki, yəni biz bizi ən narahat edən şey odur ki, yəni o vaxtı bizim şəhid qardaşlar qanı tökülən torpaqlarda ermənilər rahat gəzirdi. Bu da bizə rahatlıq vermirdi. Yəni, haçan cənab prezident bizə fərman versəydi, biz yenə bizim borcumuzdur gedib bu torpaqları yəni, azad eləmək. Nə qədər ki, bu torpaq deməli, erməni işğalında idi, yenə də biz rahat olmamışıq. Ancaq bu döyüşdə, indi bizim bu şəhidlər, Allah şəhidlərimizə rəhmət eləsin. Bu, bizim bu prezidentimizin sayəsində bu torpaqların işğaldan azad olundu. Biz də rahat olduq. Biz də rahat olduq ki, bizim şəhidlərin qanı tökülən torpaqlarda artıq ermənilər yox, bizim uşaqlar gəzir. İndi bugün yenə bizim borcumuz, yenə nəsə bizə ehtiyac olsa, yenə əlillə olsaq, yenə deyirəm. Hər zaman dövlətimiz üçün, yəni öz canımızdan keçməyə hazırıq. Allah şükür, bizim prezidentimiz də bizə hər şey edib. Deməli, siz hər biriniz yenə də əsgərsiniz. Bizim borc həmişə, mən adi bu müharibədə biz üç dəfə mövzu müraciət elədim. Müdafiə nazirliyinə müraciət elədim. Müharibəsi başlamamışdı, amma biz könüllü yazılmışdı. Bu səfər qeydiyyatı köçdü yalnız. Vatan müharibəsi başlayanda biz getdik hərbi komissarlığa müraciət elədik. Müraciət elədik. Sizlərlə fəxr edirik, biz, bax bu qarla demişəm, bizim orada polkovnik Niyazaliyev vardı. Bəli. İndi də işləyir. Tanıyırsınız, polkovnik. Bəli, hamısı da. Bu qar onunla əlaqə saxlamışdı ki, komandir, bəs çağırmaq oldu, biz ora gələk. Bizə hazırlaşmışdıq, bir-iki dəfə də zəng elədi, bu qar danışdı oyna. Azərbaycan köşkə də gedək. Amma mən sizə bir söz deyim, daha məni evə buraxsalar da, buraxmasalar da deyəcəm. İnanırsınız ki, sizin komandir hər gecə ağlayırdı? İnanırlar. Hər gecə bu adam ağlayırdı ki, sən, axı, çünki indi vuruşanlar da bizim evladlarımız yaşdadılar. Nətər yəni uşaqlar qırılır, o bizi niyə buraxmırlar? Bizim biz tanıyırdıq da, əslində götürünür, mən Füzulun əmrəni... Bizi niyə buraxmırlar? Biraz yaş ötmüşdü, baxmayın da, indi bir, mən 30 il bundan qabaq orada döyüşmüşəm. İndi o vaxt mənim 18 yaşım olub. Həmən enerji döyüdü. Amma yenə gedə bilərdik. Çünki o, biz o silahlardan, o dövrki silahların luboyundan biz anlayışımız var, biz bilirik. Çünki biz türklər bizə öyrədiblər. Mənim türk komandirim vardı, Doğu, Salim, Doğu. Bax, onların hamısının adları mənim yadımdadır. Doğu mənim komandirim idi, baş leytinat idi. O bizə öyrədirdi təlimlər. Onlar hamısı spesnazdır, komandir. Rövşən şeir yazmışdı. Ya komanda şeiri yazırdı. O şeir burada da vardı. Peki oxuyasın. Yo, özü oxuyub da, özü oxuyub. Ay, o da onu mən onu bilirsiniz necə idi hər gün eşidir. Özü oxuyub da, özü oxuyur. Bax, burada söndürmüşəm telefonu. Mən sizin hər birinizə bütün siz oxuyursunuz indi yoxsa? Oxuyursunuz indi onu? Yox, şeiri mən ucundan, qulağından yadımda qalıb, amma Rövşən oxuyurdu. Özü yazıb o şeiri. Özü mən hər birinizə dərin təşəkkürümü bildirirəm. Yaxşı ki, varsınız. Bir də mən çox istəyərdim ki, hər birini kimsə bizim Lirik rayonundan varsa, çəkilməyə köməkliyəsin. Hər dəfə mən bura gələndə, mən hər kəsə tanıya bilmirəm.
Ama ben indi dikkat merkezinde olduğu gibi Dodo redaksiyasının baş redaktörü olarak beni tanıyorum. Her birine şerayet yaradıp çekilsin, yaddaşlarda kalsın. Yani indi burada da yakın ki şehitler hakkında, veteranlar hakkında, ben bilirim ki şehitler hakkında yazılır. Ama inanın, benim için her biriniz 1. Qarabağ müharibə veteranları çok azizdir. Çünkü ben bu acınacaqlı, bu keşmekeşli hayat yolunu keçmişim. Sizlerin istemiyorum ki, elə bir ki, inanın ki unutulmamışsınız. Yani başa düşürsünüz, benim fikrimi bu, kıskançlık benim içimden gelen, bu sevgidir. Bugün ben buradayım. Yoldaşımdan da cazı aldım ki, evvel narazılığımı bildirdim. Dedim yok, ne kadar desin. Onsuz da siz bilirsiniz ki, ben rayona gelende şehit ailelerim. Küçüm çatanı, çünkü ben bir, iki gün ərzində 4-5 rayon gezirəm. Sıraha gün Masallı, Lənkəran, bugün uşağın dersini. Bugün isə Astara düz verik mi? Bu az yol görür, özünüz de bilirsiniz, yerli adamlarsınız. Ama bununla da beraber, her dəfə bir iki ailənin içində olmaq istəyir. Kiməsə sevinç verməsin. Bugün də burada nəsə maşaçılar, biz gedirik Namiqin qəbrini ziyaret eləməyə. Orada da Cəngəmiran kəndinin şəhidlərini ziyaret eləyəcək. Bir daha təkrar edirəm. Sizin hər birinizə Dodo qəzeti redaksiyası adından təşəkkürümü bildirirəm. Və sizi bu Zəfər Bayramı münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Və bu qardaşlar da mənim üçün, onların komandirləri onlarla çox fəxr edir. İnanın, evə girir axşam 9-10-un yarısı, bu ancaq 772 ilə danışır. Axır deyirik, bizə də bir vaxt ayır. Amma insanın sevincini gərək almayasın. O, onun balaca dünyası. Görürsən ki, xoş xatirələr yadda saxlanılıb. Onunla nəfəs alır. Odur ki, əziz tamaşaçılar, övladlarımızı, oğlanlarımızı, yəni qardaşlarımızı, bütün bu kişi nəsli, hətta qızlarımızı deyərdim ki, vətənə məhəbbət, vətənə sevgi, bax bunları aşılamaq lazımdır ki, və bir-birinə sevgi, dostluq darda qoymamaq. Gələn səfər sizlərə bir başqa kitabları mədə olacaq, Astarada artıq onları paylamışam. Bir qardaş öz keşməkeşli polkovnik öz həyat yolunu yazıb, Xolmili kəndindən Lənkəranın, Mikail Hacıyev. Onu biz talış dilinə tərcümə etmişik, onları sizə hədiyə eləyəcək və hədiyə eləyəcək Zeynal müəllim, siz onları hər bir şəhidin muzeyinə təhvil verəcəksiniz. İndi bu zaman sizlərə bir xahişim olacaq ki, burada şəhidlərin ailəsi, hər kəs öz kəndinin, yolun suxan talış dilində atalar sözü kitabını sizlərə hədiyəmdir. Hər birinizə hədiyə eləyirəm. Onları deyir ki, abrın nubufti haş da deyimi boşur. Dejuğu da çaman yolun suxan bina belə. Orada tuluşan bu. Arada tuluşan bu. Ki, bucan bucan bu da hama biti de olsun. Bu da gazetə sizlərə hədiyəsi də. Sizlərə də orada hədiyəm ki, gedin Dodo oxuyun, evdə qalın, talış dilində danışın, Dodo oxuyun. Başka artırmak istediğiniz neyse varsa diyebilirsiniz, yine de diyelim. Biz size teşekkür ediyoruz, eziyet çekmişsiniz, bizi yad edipsiniz, aktarırsınız. Bizim döyüş yolumuz, biz tanınmak için, gündemde kalmak için döyüşmemişiz. Bilirim. Biz döyüşmüşüz vatanımız uğrunda, torpaqlarımızın uğrunda, evden çıkanda da şahit olmak için çıkmış. Şimdi olmamışız. Kalmışız, bu da Allah'ın ismidir. Yani her zaman Cənab Prezidentimizin etrafında möhkəmi, her zaman da torpaqlarımızın uğrunda ölməyə hazır. Teşekkür ediyoruz ki bizi aktarır. Bu da bizim borcumuzdur. Bugün de çok güzel bir gündü, 28 May. Ona göre de her birinizde tebrik ederim bir daha. Hoşça kalın. Əziz tamaşaçılar, bu günleri 28 May 2021 yıl biz Lirik şehrinde 1. Vətən müharibəsi veteranlarıyla görüşdən sizinlə bir xatirə. Sağ olun, xoşça kalın.